son günlər işğalçı Ermənistan tərəfinin təxribat xarakterli addımlarından sonra səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən ehtiyatlı olan hərbi vəzifəlilər çağırılıb və hərbi hissələrə yola salınıb. Bu barədə dövlət xidmətinin rəsmisi Füzuli İsmailov məlumat verib. Ehtiyatlı olan hərbi vəzifəlilərin bilik və bacarıqlarının təkmilləşdirilməsi üçün hərbi təlim toplanışlarına çağırılması bundan əvvəlki dövrlərdə də həyata keçirilib. Hazırda da ehtiyatlı olan hərbi vəzifəlilərin hərbi təlim toplanışları həyata keçirilir və bu plan üzrə həyata keçirilir deyə o bildirir. Bugün gün ərzində isə səfərbərliyə cəlb etmədən sonra sosial şəbəkələrdə təlimlərə yola düşən zaman maraqlı video görüntülər meydana gəlib. Onları sizə təqdim edirik. Kardeşine döşmeye sabahları inşallah de bu kardeş özü maşallah indi kürek indi kürek bu bilmem kürek kürek verip döşeceği inşallah sabahları nerede yaxşı rahat yatabilirsiniz arxeyna biz irəlidəyik ayo irəlidə vuruşacağız qorxmayın siz arxeyna yatın istirahatınızı edin heç narahat olmayın hər şey yaxşı olur narahat gəldi onu Sağ olun. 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 Sağ olun.